İzləyicilər, bu günlərim 4 may 2025-ci il tarixində Kimya Biologiya Liseyinin keçirdiyi sınağın izahını verəcəm. Sual əvəzliyini müəyyən edin. Sual əvəzliyi hansı sual əvəzliyi sual əvəzliyidir? Hansı cümlədə tək sözü həm bitişik, həm də ayrı yazılır? Mən tək o kitabı axtarırdım. Burada ayrı yazılacaq. Mən yalnız o kitabı axtarırdım. Qocalar dağlarda tək yaşayırdı, yalqız yaşayırdı. Yəni bu da ayrı yazılacaq. Meşədə tək gəzməkdən qorxurdu. Yəni tək bir nəfər gəzməkdən qorxurdu. Burada da ayrı yazılacaq. Uşaq tək ağlayırdı. Biri uşaq kimi ağlayırdı, qoşma kimi. Bunda bitişik yazılacaq. Biri də uşaq tək ağlayırdı. Yəni atası anası yanında yox idi, tək ağlayırdı. Ona görə cavab D variantı. 2-də. Sonra ancaq qalın dodaqlanmayan saitlərin işləndiyi nümunəni. Qalın dodaqlanmayan saitlər A və I saitidir. Deməli, yalnız tərkibində A və I saiti olan sözü axtaracağıq. Boran sözü getdi, dodaqlanan sait o var. İşıqlı sözü getdi, niyə? İ saiti var, incə sait o da getdi. Yaxşılıq və narazısanı götürəcəyik. Cavab C variantı. Bulanıq və saxtakar sözünü isə götürməyəcəyik. U dodaqlanan saitdir. Hansı sözü həm inkarlıq bildirən feil, həm də düzəltmə söz kimi başa düşmək olar? Burma sözü. Biri var ki, deyirəm ki, o məfdili burma. Burada inkarlıq bildirən feil kimi. Biri də var ki, deyirəm burma saçları, yəni qıvrım formada olan saçları. Bu da düzəltmə söz kimi. Cavab A variantı. Hansı söz yəli kal şəkilçisi artırdıqda son samit hərfin yazılışı dəyişmir? Əgər yəli kal şəkilçisi artırmışıq və son samit dəyişmirsə, deməli bu sözlər alınma sözlərdir. Alınma sözlərdən də üfüq. Bax, qoruğun dəyişdi. Sınağın dəyişdi. Yanağın dəyişdi. Amma bir dənə üfüqün dəyişmədi. Olduğu kimi qaldı. Ona görə cavab C variantı. Sonra sifətlə başlayıb sifətlə bitən cümləni dar küçələrdən keçərək qaranlığa girdilər. Dar sifətlə başlayıb, amma girdilər sözü sifətlə bitməyibdi, feillə bitibdi, ona görə getdi. Gözəl bir gündə yenə də qalib gəldikləri üçün sevinclidir. Necə gündə? Gözəl gündə. Bu sifətdir. Sevinclidirlər. Necədirlər? Sevinclidirlər. Bu da sifətdir. Deməli, cavab elə B variantı olacaq. Sonra 7-də mətnlə bağlıdır. 7. İsti bir yay günü idi. Zooparkda möhkəm səs-küy var idi. Bir çox heyvanlar insanların bu səs-küyündən yorulub bir küncə çəkilmişdi. Yağış suyunun yaratdığı sərinlik qəfəsə də təsir etmişdi. Birdən qəfəsdə yaşayan bala dəvələrdən biri anasından nə üçün bellərinin belə qabarıq olduğunu soruşdu. Anası isə onların çöl səhra heyvanı olduqlarını, uzun yol qət etdikdən sonra ehtiyacları olan su və qida ehtiyatını saxlamaq üçün bu hürgüclərin olduğunu dedi. Balaca dəvə bu dəfə ayaqları və kirpikləri haqqında düşündü. Bəs onda ayaqlarımız və kirpiklərimiz niyə belə uzundur? Ana dəvə bu suallara da eyni cavabı verərək onların çöl səhra heyvanları olduqları üçün səhra qumunda batmasınlar deyə ayaqlarının gözlərinə səhra qumlarının düşməsini deyə kipriklərin uzun olduğunu deyildi. Əslində ana hər şeyi ətraflı izah eləmişdi. Amma qaranlıq qalan məsələlər bununla bitmədi. Cavablardan sonra balaca dəvə hər şeyi yenidən düşündü. Yenə ona aydın olmayan bir şey var idi. Bəs sual işarəsinin yerinə tapacağıq. Tünd rənglə verilmiş sözlərin kontekstə görə izahı ilə bağlı düzgün fikirləri müəyyən edin. İsti sözü deyir, həqiqi mənadadır. Havanın temperaturunun yuxarı dərəcədə olduğunu göstərir. İsti sözü dedi, həqiqi mənadadır. Havanın temperaturunun yuxarı dərəcədə olduğunu deyir. Bəli, isti bir yay günü idi. Burada görürük ki, havanın temperaturunun yuxarı olduğunu göstərir. Biri götürəcəyik. 2-də. Baxaq, künc məcazi mənada otağın bucaqlarının yerləşdiyi yer deməkdir.
Baxaq görək künc. Bir çox heyvanlar insanların bu səs-küyündən yorulub bir küncə çəkilmişdi. Burada künc sözü məcazi mənada yox, həqiqi mənada işlədilibdir. Ona görə bu fikir səhvdir. Ayaqlarım həqiqi mənadadır. Bir yerin son nöqtəsini bildirir. Bəs onda ayaqlarımız və kipriklərimiz niyə uzundur? Burada bir son nöqtəsi yox. İnsanı heyvanı, yəni dəvəni dik saxlamaq üçün bir orqan kimi nəzərdə tutulub. Bu da səhv fikirdir. Bu da deyil. Qaranlıq sözü məcazi mənada da anlaşılmaz sözü ilə əvəz etmək olar. Amma qaranlıq qalan məsələlər bununla bitmədi. Bəli, bala dəvə üçün qaranlıq qalan, yəni başa düşülməyən məsələlər çox idi. Ona görə də bu da doğru fikirdir. Yəni doğru cavab A variantıdır 7-də. Üzr istəyirəm. İndi getdik 8-ci sualda. Altından xətt çəkilmiş sözün hansı məcazi məna ilə ifadə etmək olar? Altından xətt çəkilmiş gələk sözü axtaraq. Altından xətt çəkilmiş söz düşündü. Cavablardan sonra balaca dəvə bir şey yenidən düşündü. Düşünmək sözünü hansı sözlə əvəz etmək olar? Düşünmək sözü bir şeyi yenidən ölçüb biçmək deməkdir. Düzdürmü? Deməli, cavab yalnız B. Fikirləşmək, düşünmək, fikirləşmək olardı. Amma mənə deyir məcazi məna. Ona görə də məcazi mənada olmadı. Fikirləşmək getdi. Dilə gəlmək nəyisə danışmaq deməkdir. Bu da deyil. Düşündü, fikirləşdi dedi. Ölçüb biçmək, bəli, ölçüb biçmək bu məna ilə uyğundur. Başa düşmək isə nəyisə anlamaq mənasındadır. Bu da uyğun deyil. Yəni cavab B. Neçə nömrəli cümlənin mətnin məzmunu ilə əlaqəsi zəifdir. Baxaq görək neçə nömrəli cümləni. Deyir ki, isti yay, bir çox heyvanlar insanların səs-küyündən yorulub küncə çəkilmişdilər. Burada yay idi deyənə küncə çəkilmişdilər. Burada heç bir əlaqəsizlik yoxdur. Yağış suyunun yaratdığı sərinlik qəfəsə təsir etmişdi. Yay günündən danışdı. İndi yağış suyunun bu məsələyə nə aidiyyatı? Yəni heç bir əlaqəsi olmayan elə ikinci cümlədir. Yəni cavab B variantı 9-da. Mətnin tamamlayaraq cümləni müəyyən edin. Mətni tamamlamaq üçün deyir ki, cavablardan sonra balaca dəvə hər şeyi yenidən düşündü. Yenə ona aydın gəlməyən bir şey var idi. Bəs onda niyə qəfəsdə yaşayırlar bu balalar, bala dəvələr yaxud da ki, ana dəvənin özü? Bax budur. Mətndə kursivlə verilmiş söz aşağıdakı cümlədən hansında mətndəki mənasında işlənmişdir? Mətndə kursivlə verilmiş söz bir küncə çəkilmişdi. Küncə çəkilmək sözüdür. Görək indi bu hansı cümlədə bu mətnin mənası ilə uyğun gəlir. Mətndə artıq bütün kəndlərə internet çəkilmişdi. Bu uyğun gəlmədi. Bu mövzuda şəkil çəkilmişdi. Bu da uyğun gəlməmişdi. Aktyor yeni filmə çəkilmişdi. Yəni yeni filmdə iştirak etmişdi. Bu da uyğun gəlməmişdi. Amma maşınlar yoldan çəkilmişdi. Yəni yoldan bir küncə çəkilibdi. Bu uyğun gəldi. Cavab D variantı. 12-də. Deyir ki, mətnə əsasən ehtimaldır. Hadisə iyul ayında baş veribdir. Bəli, hadisə iyul ayında baş verib. Hardan bildik? Axı isti yay günlərindən idi. Bu ehtimal edə bilərik ki, əgər isti yay günlərindən biridirsə, bu da iyun ayında baş veribsə, bu da yay aylarından biridirsə, bunu ehtimal edə bilərik ki, bu iyul ayında baş versin. Qəfəsdə bir neçə bala dəvə yaşayırmış. Qəfəsdə bir neçə bala dəvə yaşayırmış. Orada mətndə dəqiqliklə dedi də, içəridən bir bala dəvə çıxdı. Bunu deyə bilmərik. Hürgüclər suyu olan tələbatını artırır. Tələbatı artırmır. Hürgüclər əksinə suyu olan tələbatı ödəyir. Bu da səhv fikirdir. Bala dəvənin cavabları əsasında dəvə haqqında müxtəlif məlumatlar əldə edirik. Bala dəvə bizə məlumat vermədi ki, məlumat verən o böyük dəvə idi, yəni ana dəvə idi. Biz bala dəvədən məlumat almadıq. Bax, bu yanlış fikirdir, yanlışda da yazılıb. Dəvə uzun yol qət etməklə çətinlik çəkir. Əksinə, axı dedi ki, bizim ayaqlarımız ona görə uzundur ki, o uzun yol qət edəndə bizim ayaqlarımız quma batmır. Ona görə bu da yanlışdır. Birinci, dördüncü, beşinci, yəni cavab C variantı 12-də. 13-də
Köməkçi nitq hissələrinə aid uyğunluğu müəyyən edin. Hamı tələsirdi çünki sonuncu avtobus idi. Sonuncu avtobus çünki sözü səbəb bağlayıcısıdır. Deməli, birinci A variantı birinciyə aiddir. Dostları üçün çox darıxırdı. Dostları üçün. Bax, bu isə qoşmadır. Deməli, bu da B variantına uyğundur. Axı, onun dedikləri həqiqət deyildi. Burada isə ədatdır. Onun dedikləri həqiqət deyildi. Axı, onun dedikləri həqiqət deyildi. Yəni, bu da üçüncüyə aiddir. Dostlar birləşdilər və nəniyə kömək etdilər. Bu da bağlayıcıdır. Yəni, bu da 1-ə aiddir. Yəni, birinciyə aid olan A ilə D, ikinciyə aid olan B, üçüncüyə aid olan C, yəni cavab B variantı uyğun gəldi. 14-də. Verilmiş cümlə haqqında düzgün fikirləri müəyyən edin. Ən iradəli adam bu nəticəyə nail olmadı. Ən iradəli adam da bu nəticəyə nail olmadı. Cümlədəki fikir qüvvətləndirən söz işlənibdir. Bəli, ən iradəli adam da bu nəticəyə nail olmadı. Burada ən iradəli sözündə qüvvətləndirici söz işlənibdir, ədat işlənib, yəni bəli var. Bir düzdür. Sonra mürəkkəb feil keçmiş zamandadır. Nail olmadı sözü mürəkkəb feildir. Bu da keçmiş zamandadır. Bəli, bu da doğrudur. 2 də doğrudur. Əlamət bildirən sifət quruluşca düzəltmədir. İradəli sözü sifətdir. Amma əlamət bildirmir. Çünki iradəli sözünü görə bilmirəm. Bu keyfiyyət bildirir. Ona görə 3 getdi. Yönlük halda işlənən isim mücərrət mənalıdır. Nəticə sözü mücərrət mənalı, yönlük halda işlənmiş isimdir. Yəni 4 də buna aiddir. 1, 2, 4. Cavab A variantı. Sonra 15-ci sualda baxaq. Uyğunluq bərpa olun. Cədvəldə verilmiş hansı nümunələrin yeri dəyişilsə uyğunluq bərpa olunar. Küçədə qarşımıza bir xeyirxah kişi çıxdı. Burada deyir xeyirxah sözü əlamət bildirən sifətdir. Xeyr, burada xeyirxah sözünü mən görə bilmirəm. Deməli, xeyirxah sözü keyfiyyət bildirən sifətdir. Bu yanlış yerdə işlənibdir. Uşağın dairəvi qalxana gücü çatma. Dairəvi sözü mücərrət keyfiyyət bildirən deyil, əlamət bildirən sözdür. Çünki dairəvi qalxanı mən gözümlə görə bilirəm. Ona görə də bu doğru işlənibdir. Çarəsiz dilənçi qapıya yaxınlaşdı. Çarəsiz sözü sifətdir, özdə keyfiyyət bildirir. Çünki mən onu görə bilmirəm. Sarı paltar ona uşaqlıq illərini xatırladırdı. Sarı sözü burada əlamət bildirir. Çünki sarı rəngi mən görə bilirəm. Ona görə də cavab A variantı.